Hazırda mən Andrassi Avenue adlanan küçədəyəm. Mənə deyildiyinə görə bura Budapeştdə ən çox tanınan küçələrdən biridir. Ən bahalı küçələrdən biridir yəqin ki. Yolun sağında, solunda buranın mağazalar var. Yəqin bizim mərkəzi küçələr kimi, Nizami küçəsi kimi bir yerdir. Amma burada avtomobilin hərəkəti var. Nizami küçəsindən fərqli olaraq. Bilmirəm, tək olduğuma görədir, ya heç yeri tanımadığıma görədir, darıxıram artıq. Tanıdığım heç kəs yoxdur. Bakıda bir saat şəhərdə gəlsəm, minimum 2-3 nəfər tanış qarşıma çıxacaq. Burada heç yeri tanımırsan, heç kəsi də tanımırsan. Məlumat ancaq avtobusda oturanda qulaqlıqları taxsan qulağıma dinləyə bilərsən o formada. Yəqin ki, burada başqa xidmətlər var ki, qulağınla gəzə-gəzə o informasiyanı verir. Amma yəni mən hələ ki, onu tapmışam. Axtarmaq fikrim də yoxdur. Əslində, məncə buranı tanıyan bir tanışımla və yaxud da kimdənsə gəzib dolaşsaydım, mənə daha maraqlı olardı. Hər halda bunu nəzərə alın, əgər Budapeştdə gələsə olsaz. Sözlər asla sürür. Gözləyir ki, sənə ayağımı qoyasan piyada kesinə ki, dayansınlar. Yəni, rahatsan da, narahat şəkildə adımlamırsan. The Square of Heroes.
metr dediklərinə görə bu abidənin hündürlüyü var. Bu meydan 1896-cı ildə Macaristanın 1000 illik müstəqilliyinə həsr olunaraq inşa edilib. Bunun önündəki bu qəhrəmanlar da qəhrəmanlara həsr olunaraq sədası burada yerləşdirilib. İndi mən tam başa düşmədim. Avtobusda qulaqcıqda nəsə deyirlər rus dilində, amma kifayət qədər qulaqcıq keyfiyyətlidir. Ya səs bəzən yaxşı gəlmir. Xidmətləri olan bir qəhrəmanların şərəfinə uzadılıb bu abidənin altında olan bu atlılar. Yuxarıda da mələkdir. Mən belə başa düşdüm ki, Avram dedilər. Onun əlində də Roma papasından aldığı tacdır. Səfərimizin sağ əlində tacdır, sol əlində də xaçdır. Xaçı bilmirəm, daha Roma papasından alıb yoxsa zaten özündə olub. Amma ki, yəni əlində olanlar bulardır. Kasıbın olanından bunlar var idi. Burada ümumiyyətlə çoxlu turist var. Məndə belə bir təəssürat yaranır ki, İlin istənilən vaxtı burada çoxlu turist olur. Niyə də olmasın? Çox gözəl şəhərdir, həqiqətən. Qədimi üslubda tikilmiş binaları ilə çox gözəldir. Dəyər bura gəlməyə. Düzdür, biraz darıxdırıcıdır, tək gəlsiniz, tək gəlməyin. Mən bir səhv elədim, tək gəldim, siz tək gəlməyin. Qəhrəmanlar meydanı nəsə ən çox xoşuma gələn yer oldu. Demək olar ki, Budapeştdə bu dəqiqəyə qədər olduğum yerlərdən ən çox burada qaldım. Abidələr nəsə çox gözəl düzəldiblər. Ölçüsü də böyüdür, yəni maraqlı gəlir adama. Acından demək olar ki, ölürəm. Yaxşı ki, Bakıdan gələndə yemək götürdüm özümü. Sadəcə olaraq yemək üçün dayanmağa haradasa vaxt sərf eləməyim deyənə. O qədər yəni adam istəyir ki, hər yer gəzib çatdırsın. Mən də 4 gün sadəcə olaraq səfərdə oldum. Yaxşı ki, özümdən yeməyi nəsə götürmüşdüm. Evet, burası həqiqətən çox gözəl bir meydandır. Məsləhətdir, gəlin.